Biz xəyallara inanırıq. Ən çox da o xəyalları quran insanlara. Sağlam atılan təməllərə və o təməllər arxasında görə biləcəyimiz yüksəlişə inanırıq. Şirkət olaraq məqsədimiz Naxçıvanın zəngin torpaqlarından çıxaraq dörd bir yana paylanan bu milli sərvətimizi bölgələrimizlə yanaşı beynəlxalq arenalarda Made in Azərbaycan brendi olaraq tanıtmağa çalışmaqdır. ...1950-ci ildən bu yana 1250 metri yüksəklikdən təbiətin möcüzəvi dadını insanlara sevgi ilə çatdırırıq. 50 min kvadrat metr ümumi və 13 700 kvadrat metr qapalı sahəsi olan Sirab zavodu ən müasir texnologiyalarla istehsal etdiyi su nəinki bədənimizin, hətta ruhumuzun da qidasına çevrilib. Damlası saflığa toxunmuş, bir təbiyyət incəliyi olan sirab. Bu zəngin tərkibini qoruyaraq, insan əli dəymədən qablaşdırılır. Ölkəmizin əsas su tədarükünü həyata keçirən sirab, 15-dən çox ölkəyə də Azərbaycan brendini ixrac edir. Təbiyyətin bizə verdiyi saflığın, sağlamlığın, təmizliyin və keyfiyyətin qarşısında ətraf mühitə qarşı maksimum diqqətli, suya qənaəti və təbiəti gözəlləşdirməyi şirkət olaraq özümüzə borc bildik. Azərbaycanın hər nöqtəsində milli marka olan siraba verilən dəyər bizi öz işimizdə daha da ruhlandırır və irəliyə doğru aparır. İstər ölkədə, istərsə də xarici ölkələrdə qazandığımız nailiyyətlər dünya standartlarında keyfiyyətli məhsul istehsal etməyimizdən xəbər verir. Öz işində uğur qazanmış komandamız isə sizlərə təbii süfrə suyu olan sirabı çatdırmaq üçün həvəslə çalışır. Sirab peşəsindən, yaşından, cinsindən və irqindən aslı olmayaraq hər kəsin sevdiyi Azərbaycan suyudur. Sirab hər damlasında.